Onkoloji xəstəliklərlə bağlı diaqnostikalar icbari tibbi sığorta zərfinə daxil edilib. Bura funksional diaqnostika, şüa diaqnostikası, laborator və endoskopik müayinələr daxildir. Bu müayinələr vasitəsilə xəstəliklərin dəqiq diaqnostikasını aparmaq, orqanların funksional vəziyyətini və daxili strukturlarını qiymətləndirmək, kimyəvi və fiziki prosesləri öyrənmək, o cümlədən daxili orqanları vizual olaraq müayinə etmək mümkündür. İcbari tibbi sığorta ilə qarşılanan tibbi xidmətlərdən istifadə etmək üçün təbibin tabeliyindəki istənilən Dövlət Tibb Müəssisəsinə və Səhiyyə Nazirliyinin 9 Elmi Tədqiqat İnstitutuna şəxsiyyət vəsiqəsi ilə müraciət etmək kifayətdir.